Salam xanımlar, kanalıma yeni videoma hoş gelmişsiniz. Bugün sizinle tortun hazırlanmasını paylaşacağım. Şanti kremi hazırlayacağım. Suyu biraz koydum, stekanda xaladinikaya gördüm, yox yaxşı soyulmur. İçine bir de 2 dana buz attım. Su ne kadar soyuq olsa şanti bir o kadar yaxşı əmələ gəlir. Şantidən istifadə edirəm. İçinde az kalır, bir şey qutarıb. Gözlüyorum buzlar ərisin, əriyib qutarandan sonra hazırlayacağım. Kremin içerisine gel qida boyası əlavə etdim. Bu turkaz rəngidir. Bunları da, bu boyaları da yenə tort ləvazimatları mağazasında satılır, oradan almaq olar. Qida boyasını qatdıqdan sonra kremi yenə çalmaq lazımdır. Çalmadıqda çürümüş kimi olur. Elə vaxt olur ki, kremi qatırıq, şantini çaldıqdan sonra, məsələn, məndə bu səfər oldu, biraz yumuşalma oldu. Üzərinə biraz da şanti əlavə etdim, yenidən çaldım. Bərkidi. Qida boyası sulu olduğu üçün biraz yumuşalma əmələ gəldi. Bir qaşıq da şanti əlavə etdim, çaldım, düzəldi. Bu maşın qızlar adi stikerdə çıxartmışam, adi kağızda. Onun altı üçün belə mastikadan, şəkər xəmirindən altına yaydım, altına vermək üçün. Altına belə mastika vermədikdə tortla şəkil birbaşa əlaqədə olduğu üçün şəkildə sulanma əmələ gəlir kağızdan olduğu üçün. Ona görə də şəkillərin altına həmişə belə mastikadan özləri boyda kəsib qoymaq lazımdır. Həm belə olduğu zaman şəkil 3D görünür, həm də ki sulanma olmuş, şəkil büzüşmür üzərində. Mastikadan yaydım yenə uşağın adı üçün. Adını belə kəsib, bu hərif kəsənlərlə adını kəsdim, götürdüm. Məndə silikon qəlib də var hərflər üçün, amma onunla işləmək çox çətindir. Adamın çox vaxtını aparır. Ona görə getdim bu hərflərin belə komplekt dəstini aldım. Həm rəqəmlərini aldım, həm kiçik hərflərini, həm də böyük hərflərini aldım. Bunlar daha asandır. Daha asan, həm də ki adamın vaxtını çox aparmır, çox da gözəl çıxardır hərfləri. Üzərinin digər bəzəkləri üçün isə 3 dənəli ulduzdan istifadə etdim. Düzdür, onun ən böyüyündən istifadə etdim. Üçünü də göstərsəm də ən böyüyündən ulduzlar kəsdim üzəri üçün. Bu yazıları da yazanda hər səfərində çalışıram düz yazım, əlim hələ də elə tam düz yazmağa öyrəşməyib. İnşallah onu da birlikdə öyrənərik. İstifadə etdiyim ulduzlar, bunları da ən böyüyü ilə kəsdim. Tüklərin söz olmasın, belə gəlişi gözəl düzdüm hər tərəfinə. Məndən əslində bu tortu istəməmişdilər, başqa bir tort istəmişdilər. Baxdım bu torta, üzərində onda şimşək maqqiyim var idi. Heç xoşuma gəlmədi, üzəri çox qarışıq idi. Xanımın özünü də dedim, o da dedi ki, siz necə istəyirsiniz, necə məsləhətdir, el eləyin. Üzərində çoxlu mastika toplar var idi. Həm çoxlu qatımı qarışıqlıq var idi, üzərində də söz yazılmamışdı, sadəcə ortasından belə çubuğa keçirilib şəkil qoyulmuşdu. Nəsə, belə qərara gəldim ki, belə edim. Belə daha gözəl görünür. Daha səliqəli alındı. Tortun üzəri nə qədər qatma qarışıqlıq, nə qədər çox rəng olsa, bir o qədər tort ucuz görünür, bir o qədər pis görünür. Tortun üzərindəki yazıları kandilin boyası ilə boyayacağım. Kandilin boyasını həll etmək üçün toz şəklində olur. Həll etmək üçün içərisinə mən spirt əlavə etdim. Araqla da eləmək olur. Duru yağla da həll edib çəkmək olur.
Spirtlə çəkəndə də qızlar belə fikirləşməyin ki, ondan spirt dadı gələr, ya araqla həll etdikdə araq dadı gələr. Xeyr, burada spirt ya araq uçucu maddə olduğu üçün uçur. Burada sadəcə boyanın özü qalır, üzərinə yapışmış şəkildə mastikanın boya qalır. Yəni bu fikirləşməyin ki, araq qatılır deyə ya haramdır, ya günah, belə bir şeyləri yoxdur. Belə qızlar, düz də asan bir tort idi, amma yenə də istədim çəkim paylaşım. İnşallah sevərək, bəyənərək izlədiniz. Bəyəndinizsə abunə olub like etməyi unutmayın. Hələlik Allaha əmanət olun.